Salam, hər vaxtınız xeyir olsun. Bu gün çox dadlı, çox gözəl, hazırlanması olduqca asan hədiyyəlik tort hazırlayacağıq. Xəmiri üçün bir qazan çaya 50 qram yağ, 2 çay qaşığı bal əlavə edib ocağın üzərinə yerləşdiririk. Yarım çay qaşığı soda əlavə edib ocağın üzərindən götürürük. Başqa bir qabba 2 ədəd yumurta, 5 yemək qaşığı şəkər tozu əlavə edib çırpıcı ilə çalırıq. Üzərinə əridilmiş yağı əlavə edirik. 1 dolu yemək qaşığı qatıq və 1 stəkan un əlavə edib qarışdırırıq. Tezgahə 1 stəkan un səprik və xəmirin üzərinə əlavə edirik. Nəticədə çox yumuşaq, ələ yapışan xəmir alınır. Xəmiri kessəyə ayırırıq. Stirəcə büküb ən az 15 dəqiqə soyuducuda saxlayırıq. Xəmir üçün bir qaba 1 litr dekorub əlavə edirik. Mikserlə yaxşıca çalırıq. Qaymağımız qatlaşandan sonra üzərinə bir dənə qatlaşdırılmış süd əlavə edirik. mikserlə yaxşıca çalırıq. Qatlaşdırılmış südümüz qaymağımıza tamamilə qarışana kimi. Dəzgahın üzərinə 10 sətrik, təxminən 3-4 mm qalınlığında yayırıq. Xəmirə forma vermək üçün A4 formatında 8 rəqəmini çap edib artıq hissələrini kəsdim. Kağızlı xəmirin üzərinə qoyub qəlbini çıxardırıq. Xəmirimizi yağlı kağızın üzərinə yerləşdiririk. Şərkən yersiz qabarmasını deyə çəngəllə dəliklər açırıq. Hazırlayacaq hər kəsə indidən uğurlar. Kanalıma abunə olub dəstək olmağı unutmayın. Görüşərik.